Xəbər verdiyimiz kimi, sentyabrın 27-sindən Qarabağda gedən döyüşlərdə ardarda məğlubiyyətə uğrayan Ermənistan rəhbərliyi rəsmən geri çəkildiklərini xalqa etiraf edib. Ötən gün Müdafiə Nazirliyinin nümayəndəsi Artsurun Avanisyan mətbuat konferansı keçirərək Azərbaycan Silahlı Qüvvələrinin yalnız kəmiyyət deyil, texniki üstünlüyünün olduğunu, hazırda Qarabağda fövqəli dövlətlərin arsenalında olan texnikadan istifadə edildiyini bildirib. Bununla belə Avanisyanla birgə tədbirə qatılan hərbiçi də diqqət çəkib. Müdafiə Nazirliyinin rəsmisi onu yaralı hərbiçi kimi təqdim etsə də, üzündən olduqca yorğun və bitkin görünən həmin şəxsin məcbur konfransa gətirilərək dırnaqarası yenilməz Ermənistan ordusunun siması kimi danışdırılması düşmən tərəfinin nə qədər rəzil durumda olduğunu bir daha əyani göstərmiş olub.